İqlim dəyişikliyi cəmiyyətin sosial və iqtisadi strukturlarının fundamental elementlərinə zərərli təsirlər göstərir. İqlim dəyişikliyi, sosial bərabərsizlik və iqtisadi məsələlər yalnız kollektiv fəaliyyət və əməkdaşlıq vasitəsilə həll oluna bilər. Azərbaycanın sosial islahat təşəbbüsləri ümumi sosial-iqtisadi inkişafa və inklüziv cəmiyyətin formalaşmasına töhfə verir. Bu fikirləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev COP29 çərçivəsində hər kəsə ədalətli keçid üçün nəzəriyyədən təcrübəyə, regionlar arası yüksək səviyyəli cənub-cənub siyasi dialoqu mövzusunda tədbirdə çıxışı zamanı deyib. Ekoloji və sosial çağırışlar təkcə hökumətin deyil, cəmiyyətin bütün üzvlərinin məsuliyyət daşıdığı kollektiv yanaşma tələbidir. Yalnız bu yanaşmanı qəbul etməklə özümüzü, gələcəyimizi və planetimizi qoruya bilərik. Xüsusilə ən həssas əhali qrupları risk altındadır, çünki onlar iqlim dəyişikliyi və ətraf mühitin çirklənməsinin mənfi təsirlərinə daha çox məruz qalırlar. Ekoloji problemlərin yaratdığı təhlükələr və yaşıl keçidin əmək bazarına potensial çağırışları ilə mübarizə aparmaq üçün Azərbaycan hökuməti əhalinin sosial müdafiəsini gücləndirmək məqsədi ilə bir sıra mühüm preventiv tədbirlər həyata keçirir. Azərbaycanın sosial islahat təşəbbüsləri ümumi sosial-iqtisadi inkişafa və inklüziv cəmiyyətin formalaşmasına töhfə verir. Bu məqsədə çatmaq üçün daha çox əməkdaşlıq anlayış və səy tələb olunur. Bu yanaşmanı qəbul etməklə indiki və gələcək nəsillər üçün daha yaxşı cəmiyyət və daha ekoloji cəhətdən təmiz gələcək qura bilərik. Sərhədlərarası əməkdaşlığı təmin etməklə milli iqlim planlarının həyata keçirilməsi xərclərini təxminən ildə 250 milyard dollar azalda bilərik. Bu mühüm addım təkcə dayanıqlılığı təşviq etmir, həm də ölkələrə iqlim dəyişikliyinə qarşı ölçülə bilən tədbirlər görməyə imkan verir. Nazir Azərbaycanda aparılan sosial islahatları. Təkcə son 6 ildə ölkədə 4 milyon insana əhatə edən 4 sosial islahat paketinin icra edildiyini vurğulayıb. Qeyd edilən dövrdə 624 min işsiz və iş axtaran şəxsin münasib işlə təmin edildiyinə, 35 min şəxsin peşə hazırlığına, 2700-dən çox insanın əmək haqqının birgə maliyyələşdirmə proqramına, 92 min şəxsin özünə məşğulluq proqramına cəlb olunduğunu bildirib.